Mən əvvəldə də qeyd etdim, bizim qonaqlarımız olacaq bugün. Xanım qonağımız artıq bizim studiyamızdadır. Mən istəyirəm klipimizi təqdim edək və daha sonra onu dəvət edək və qələbə söhbət edəcəyik onunla. Qonağımız, bəli, studiyamızdadır, xoş gəlib. O, Tokyo Paralimpiadasında əlamətdar bir qızıl medalın sahibidir. İlk qızıl medalı qazanıb, komandamıza bununla da yüksək ruh, motivasiya bəxş edib. Şəhanə Hacıyevadan gedir. Xoş gəlmişsiniz. Sağ olun. Bax, necədir ilk qızıl medalı qazanmaq? Məsəl üçün, digər qızıl medalçılarımız bəlkə sizdən və digər qızıl medal qazananlardan ilham aldı. Amma siz ilk qızıl medal qazanmışdınız da. Yəni, bunu bacarmaq, onun sevincini yaşamaq necədir? Mənim üçün çox qürur verici andır. İlk öncə Azərbaycan xalqını, başda prezidentimiz, birinci xanımız Mehriban xanım olmaqla bütün azərbaycanlıları təbrik edirəm. İnanıram ki, hələ qabaqda 4 günümüz var. İnanıram ki, qalan paralimpiyatçılarımızda bu uğuru yeniləyəcəklər. Ən gözəl hissi mən deyərdim. Çünki ən qürur verici anda ilk himni səsləndirirsən, Tokyoda bayrağın qalxır. Ondan gözəl an mən təsəvvür eləyə bilmirəm ki. Ümumi çox uğurlu oldu bu paralimpiyada bizim üçün. Mən uğurluyam, həqiqdən möhtəşəm oldum, bunu deyərdim. Rekordları qırdıq. Bilmək istəyirəm ki, sırf paracidoçu qızlarımızın da uğuru xüsusi seçilir. Ümumiyyətlə, sən bunun bir idmançı kimi, bir çempion kimi nədə görürsən bu səbəbi? Yəni, bu inkişafı belə deyək, bu paracidoçularımızın, qızlarımızın? İnkişaf orada ən çox, ora gedən ən çox psixoloji güclü olmalısan, ən birinci. Çünki onlar bizdən 5 saat qabaq idilər, yatmağımız, durmağımız, hava şəraitinə uyğunlaşmaq insanı təsir edir. Psixoloji insan özünə qalib gələ bilirsə, səbrini basa bilirsə, döşəkdə də onu bir özəsin verir. Digər qızlarımızda motivasiyası necə edir? Məsəl üçün, siz gedəndə, yəqin ki, aranızda söhbət edirdiniz. Ümumiyyətlə, rəqiblər haqda, ümumi, oradakı aura haqda. Gedəndə biz əsasən qızıl medal üçün getmişdik. Komanda yoldaşlarımız otona söhbət edirdi ki, bir medal qazansaydıq, əla oldu, qızıla getsəkdi, əla olardı. Və sizə deyim ki, elə də oldu. Birinci mən çıxış elədim. Orada çıxış elədim və mən fransız rəqimə qalib gəldim finalda. Finalda qıza fransız rəqimə mən bir dəfə uduzmuşam Özbəkistanda. Uduzmuşam və çox insan inanmırdı ki, mən onu yenə də uda biləm. Çünki məndən bir xal qabaqdaydı, mən udmuşdum. Və bizim o digər qızlarımızda uduzduğu rəqiblərlə düşənlər var idi. Finala çıxış görüş, birinci görüş. Mən fransız rəqibə qalib gəldikdən sonra onlar da bir motivasiya gəldi ki, biz də qalib gələ bilərik. Və mən onların sonra biz kəndə qayıdanda mən onlara dedim ki, əgər mən qalib gəldimsə, mən bacardımsa uduzluğum rəqib udmağı, siz də qalib gələ bilərsiniz. Yəni ki, bu bizim öz əlimizdədir. Və onlar da inanıram ki, ondan çox motivasiya oldular və ilk qızın medal gəldi və ondan sonra da 57 kilomuz, 63 kilomuz, 70 plusumuz nəticələrini göstərdilər. Doğru bildirdim, buyurun. Sizi necə qarşıladılar o atletlər kəndində, öz milli komandamız? Atletlər kəndində biz o gedəndə bir ailə kimi getmişdik. Bütün üzgüçülərimiz, taekwondoçularımız, bütün hamımız bizi orada ayrı komanda yoxdur. Hamının bir Azərbaycan ailəsi idi. Orada gedəndə kəndə qayıdanda biz avtobusdan düşdük və gedir, hamı əllərində bayraqlarla, güllərlə, hamı əl salır və ən qürur verici andır ki, səni kənddə belə qarşılayırlar. Bütün rəqiblər də, rəqib komandalar da baxır ki, necə ruh yüksəkliyinə motivasiya olunan bir andır. Yəni, o biri idmançılarımıza da bu, onlar da ürəklərə fikirləşir ki, bilirəm ki, mən də sabah medal qazanacaq, mənə də belə qarşılayacaqlar. Biz də inanıram ki, o da bir güclü motivasiya oldu bizim komandamıza. Bəli, ruh yüksəkliyi artır. Sən özün qeyd elədin ki, finalda Fransalı rəqibinlə daha öncə qarşılaşıb məqlub olmuşdun. Ümumiyyətlə, bilmək istəyirəm, finaldan öncə Yaponiyalı və Rusiya Paralimpiya Komitəsindən olan rəqiblərlə qarşılaşdın. Ümumi bu üç görüşü dəyərləndirsən, sənin üçün təbii ki, finaldakı rəqibə məqlub olmuşdun, amma hər üç görüşdən sənin üçün hansı daha çətin keçdi? Ən çətinlər deyərim ki, Fransızla olan görüşüm oldu. Çünki orada mən hakimlər tərəfindən haqsızlıqla uğradım. Çünki ən birinci dəqiqədə mən vazar xar atmışdım, 1-0 öndəydim. Görüşüm bitməyinə 5 saniyə qalmış, rəqibədə vazar verdilər. Yəni, haradan oldu o vazarı bilmirəm, amma verdilər, çıxartdılar, vazar verdilər. Və bizim xabiz qoldunuz qora qızıl vaxta
getdi və qorudunuz qorudu 40 saniyə güləşməli oldu. 40 saniyədə mən ona yenə də vazarı ataraq 2-1 hesabından qalib gəldim. Ümumi bilmək istəyirəm ki, belə deyək ki, döyüşlərə təbii ki çıxdın, sonra da sən çempion oldun və orada artıq sən medal, belə deyək ki, qızıl medalına qovuşdun. Ən çox hansı vaxtda sənə həyəcanın daha çox idi? O medalı alanda, yoxsa döyüşlərə çıxanda, yarışlara çıxanda? Ən çox finala çıxışına, final döyüşünə çıxanda həyəcan daha çox idi. Çünki ikinci yerdən barışmaq istəmirdim. İstəmirdim ikiyə çıxam, sizin çempionum. Çünki mən bura kimi əziyyət çəkib finala kimi gəlmişəmsə, mənim bir də görüşüm qalırdı qabağımda. Onu da nə gücüm var idisə, onu orada qoymalıydım. Və elə də oldu. Demişsə ki, asan keçdi, yox. Mən 4 dəqiqə bir xalı saxlamağa məcburiyyətdə qaldım və hətta qolunu skor da güləşdim. Nə canımda nəyim varsa, hamısını o döşəkdə qoydum çıxım mən. Şəhənə xanım, deyirlər ki, bax, olimpiyadada daha çətindir uğur qazanmaq, paralimpiyadada nisbətən asandır. Yəni, bu cür düşünənlərə ki, bəlkə çox medal qazanmağımız səbəbi də bu oldu. Bax, bu cür düşünənlərə nə deyərdiniz? Doğrudan mı elədi, yoxsa necə? Xeyr, mən elə bir şeylə razılaşmıram. Çünki olimpiyadalarda bizim qədər əziyyət çəkir, biz də onlar qədər əziyyət çəkirik. Onlar da zuburlarda can qoyurlar, çəki salırlar, ves salırlar. Biz də çəki salırıq, ves salırıq, o kürsüyə gəlib çıxmaq üçün əlimizdən gələni çalışırıq. Onların da rəqibləri Çinlər, Ruslar, Yaponlar, xariciləri, bizimkilər də. Yəni, heç bir fərqi yoxdur onlarla bizim aramızda. Əsas, yəni, əzimkarın var. Hətta biz, mən deyərdim ki, biz çox əziyyət çəkirik, çünki orada göz problemi yaşayırıq. Hətta qolu olmayan igidlərimiz orada, idmançılarımız var ki, əziyyət çəkirlər. Məsələn, məşqdə adam olur ki, başı fırlanır, əziyyət çəkir göz problemindən. Şəxsən mən özüm açıqsız gəzə bilmirəm, çünki açıqını çıxardanda, açıqsız məşq eləndə başım fırlanır, ürəyim sıxılır. O biri idmançılar da eynən. Çünki biz daha çox, mən deyərdim, əziyyət çəkirik. Siz yəni əvvəldən paracidoda mübarizəyə başlamışsınız, yoxsa sonradan? Məndə bu qüsur uşaqlıqdan var, anadan gəlmədi. Ancaq mən birinci olimpiyadalarda... Bəs necə oldu ki, idmana, cüdoya yönləndiniz? Adətən fiziki məhdudiyyəti olan uşaqlarda, mən nəyə görə bunu soruşuram, bizim o fiziki məhdudiyyəti olan uşaqlara da, xanımlara, bəylərə fərq yoxdur, bir motivasiya olsun deyə. Yəni, sizin gözünüzdə problem var idi, amma idmana, cüdoya yönəldiniz. Necə oldu o? Mənim gözümdə problem uşaqlıqdan da anadan gəlmə qüsurdu. Göz diblərimdə xəstəlik var. Birinci, mən idmana gələndə olimpiskidən başlamışam. Olimpiskidə 15 yaşda Avropa çempion olmuşam, idman ustası qazanmışam, dünya çempionatında 5-ə çıxmışam və Avropa kuboklarının qalibiyəm. Sonradan elə oldu ki, mən gözümdə qüsur get-gedə artdı və mənə idmana icazə vermədilər həkimlər. Ondan sonra mənə dəstək oldu İlham Zəkiyev, mənim paralimpiyaya gəlməyimə kömək edildi, yardım elədi və dedi ki, səni bu yöndə yönləndirək, sən daha çox uğur qazanarsan. Və mən də müəllimlə, şəxsi məşqçimlə, Fərdə Qəkiblə məsləhətləşdilər və məni bu paralimpiyaya yönətdilər. Və mən yenə də məşqlərimi davam elədim, həminki qayda ilə axır ki, olimpiya çempionu zirvəsinə uzaldım. Səhv eləmirəmsə, əslən Cəbrayıldansan. Ümumiyyətlə, o yarışlara qalib ölkənin nümayəndəsi kimi yollamışdın. Və sonda o mükafatlandırmada da əskər salamı verdin. Ümumiyyətlə, bu haqda bilmək istəyirəm ki, o hisslə yollama ora necə birisi idi? Təbii ki, orada tamam fərqli olar sənin üçün ki, qalib bir ölkənin idmançısı kimi yollama. Biz ora yarışı ümumiyyətlə gedəndə çox güclü motivasiya ilə getmişdik. Çünki biz qalib Azərbaycan, qalib idmançılarda olmalıydı. Biz finalda uduzmağı təkməyib, bütün komandada yoldaşlarım elə gəlir ki, özünə bağışlamazdı. Çünki bizim himnimiz orada daha çox səslənsə, bizim üçün daha çox motivasiya və biz öz qalibiyyətimizi, Qarabağ qalibiyyətimizi, olimpiyadada olan qalibiyyətimizi bütün dünyaya eşitdirdik. Və bildilər ki, Azərbaycan həqiqətən də, biz öz sözümüzdə subut edəcək, həqiqətən də qalib ölkədir. O əskər salamı vermək necə oldu? Yəni, əvvəlcədən mənə... Planlamışdın, yoxsa mən də onu deyirdim. Planlamışdın, yoxsa bir anlıq gələn bir emosiya ilə sən orada sevincini o elə ifadə elədin? Yox, o mənim arzum idi, ən böyük arzum idi. Başda qranşim olmuşdu, mən fikirləşirdim ki, orada əskər salamı verim, çünki ən böyük arzum idi. Elə oldu ki, mən qranşimdə 3-ə çıxdım, verə bilmədim. Qismət olimpiyadadaymış və yaxşı ki, olimpiyadaya da düşdü. Çünki onu daha çox, dünya daha çox izləyir və daha çox. Daha çox Azərbaycan adından söz etdirdiniz. Şahinə xanım, uğurunuzun gizli qəhrəmanı varmı?
Əlbəttə ki, mənim uğurumun gizli qəhrəmanı mənim şəxsi məsim, 8 yaşından deməli, mən onun yanında böyümüşəm. Hətta bizi çox yerdə görənə deyir, bunlar atabaladırlar. Bizi atabala kimi çox vaxtı tanıyırlar. Gizli Fərd Ağaçişevdir. Çünki onun mənə olan dəstəyi, mənim yanında yaxşı gündə, pis günümdə, hətta deyim uduzanda belə, onun mənim yanında olmağı mənim üçün böyük bir qurur vericidir. Və mən ən birinizdə demişdim ki, bu olimpiya medalı, olimpiya çempionu verməyə müəllimimin arzusuydu. Və mən də udandan sonra hətta döşəkdə qışqırdım, müəllim, mən bacardım. Yəni ki, öz qələbəmi ona həsr eləmişdim ki, biz bacardıq, biz qalib gəldik. Çünki biz illərdir bu medal üçün əziyyət çəkirik. Və mən də ilk dəfə medalımı ona həsr elədim. Dedim, müəllim, bu müəllim yox, sizin medalınız, ən çox sizin əziyyətiniz olub bu medalın üzərində. Fərdi müəllimin timsalında ümumiyyətlə bütün belə deyək ki, əziyyəti olan məşqçilərə biz öz təşəkkürümüzü bildiririk. Həqiqətən bu böyük bir prosesdir. Bu ancaq çıxıb döyüşməkdən ibarət deyil. Bunun arxasında böyük işlər var. Eyni zamanda bütün o kadr arxasında olan insanların, məşqçilərin, bəli, hamısının, federasiya işçilərinin, hamısının mən çox sağ olun. Mən Ramin İbrahimovun adını qeyd etmək istəyirəm. Bir də 4 xanım cüdoçumuz əgər qızıl medal qazandısa, bəli, baş məşqçi Ramin İbrahimovun da bunda böyük payı var. Necə, məsəl üçün, sizi həm Ramin müəllim, həm də Fərid müəllim, necə sizi psixoloji necə hazırlayırdı, hansı sözlər deyirdilər? Psixoloji məqam çünki çox önəmlidir, olimpiyadada xüsusən də. Məsəl üçün, Dünya Avropa çempionatlarında fiziki gücə əgər 70-80% rol oynayırsa, amma olimpiyadada bəlkə 50-60% psixoloji üstünlük böyük rol oynayır. Bu baxımdan soruşuram ki, psixoloji necə hazırlaşdırdılar sizi? Biz Rami müəllimdən final çıxışı görüşüdəndən sonra getdik elə Razvalka, belə deyim də, məşq elədiyimiz yerə getdik, hazırlaşdığımız yerə. Rami müəllim deyir ki, Şana, sən bilirsən də, bizə ikinci yox, qızıl medal lazımdır. Fərd müəllimə də, mənə də o lazımdır. İnşallah mən inanıram ki, sən o qızıl medalını qazanacaqsan. Ondan sonra Rami müəllim, sonra axasən Fərd müəllimlə danışdım ki, o mənim üçün bir motivasiya oldu. Və bildim ki, mənə müəllimlərim inanırsa, mən də onu bacararam. Deməli, məndə nəsə var ki, onlar mənə inanırlar ki, mən udacam. Və mən də final görüşündə nəyim var, hamısını gücümü qoydum, qalib oldum. 15 yaşında özün bayağı qeyd elədin, Avropa çempion oldun, daha sonra dünya çempionatında qalib gəldin, lisensiya qazandın. Ümumiyyətlə, bilmək istəyirəm, səni izləyən o qızlara, idmançı olmaq istəyən qızlara bayaq qeyd elədik. Nə demək istəyirsən, onlara sənin, belə deyim ki, hansı motivasiyalar verə bilərsən ki, onlar da ruhlansın, fərqi yoxdur, istənilən məhdudiyyət, əngəl, heç bir əngəl keçilməz deyil. Uğur qazanmaqları üçün sən bir idmançı kimi nələr fikirləşsən? Uğur qazanmaq üçün ən birinci insan özünə güc tapmalıdır, özgüvən olmalıdır və əziyyət çəkməlidir. Bəzi qızlarımız var ki, məsələn, ailədən onlara təsir olur ki, qız uşaqsan, idmanı neynsən, oğlan kimi böyüyəsən, belə bir şeylər olur ailədən və yaxud da qıraqdan təsir edirlər. Amma mən sizə deyim ki, onlar sadəcə bir bəhanədir. Sizdə olubmu belə çətin, belə deyək ki, əvvəldən... Yayındırmaq istəyiblər sizi. Yəni, idmanla, siz deyəndə ki, idmançı olmaq istəyirəm, belə deyək bir problem olubmu və yaxud necə oldu ki, həmin o başladı idmana? Yox, mən sizə deyim ki, mənim problem olub, çünki mənim ailəm həmişə mənə dəstək olublar. Udanda da, uduzanda da, çəki salanda da, keyfim olanda da, olmayanda həmişə dəstək olublar. Hətta mən elə vaxt olub tərəddüd eləsəm də, onlar imkan vermirlər ki, mən uzaqlaşım və yaxud da nəsə aralaşım idmanla. Mənim həmişə dəstək olublar, yanımda olublar. Mənim ailəmdə heç vaxt mənə uzaqlaşdırmağa cəhd etməyiblər. Yaxşı, bəs onda necə bölüşdünüz sevinciniz ailənizlə? Nə dediniz onlara? Onlar sizə nələr dedi? Ailəmizlə mən odub çıxandan sonra anama səs atdım. Deyim, anam, mən bacardım, mən qalib gəldim. Orada nə hiss elədim ki, anam da ağlayır. Anam, atam, hamısı ağlaşırdılar. O səs varsa, dinləyə bilərik mi? Yox, onlar inanmıram, tapımda qalsınlar. Təəssüf. Əbraldı, yəni belə deyək ki, o çox normal istərdi. O hissin, sən özün də bilirsin, sözlə ifadə eləmək olmur, o sevinc hissini. Olimpiya medalı həm mənim ailəmə arasıydı. Hətta indi danışır Şahanə, gördüm ki, gözləri doldu ailəsinin sevincini bölüşməsi haqqında danışanda. Çünki onlar da mənim özlərimdə əziyyətdə çoxdur, necə əziyyət çəkdiklərini bilirəm. Ona görə həmişə 8 yaşımdan demək olsun ki, bizim məşqə anam aparıb yatıb, qoymayıb heç vaxt tək etməyə. Ona görə onların necə əziyyət çəkdiklərini mən bilirəm. Onların necə sevindiklərini bilirəm.
Həm onlar səndən fəxr edir, həm də belə deyim ki, biz bütün Azərbaycan sizlə, bütün idmançılarımızla fəxr edir. Bax, əziyyətlidir. Məsəl üçün, Rafael Ağayev bir müsahibəsində demişdi ki, mənim anam, mən ilk yarışa yollanım deyə nişan üzüyünü satmışdı. Hansı ailənizdə, yəni sizin uğur qazanmağınız üçün hansı çətinliklər olmuşdu? Çünki bu kadr arxası məqamlar əslində bilmirəm, bəlkə də şəxsi olsa da deməyə bilərsiniz əgər istəmişsiniz. Yox, bildirdi ki, məsəl üçün, əziyyət çəkib aparıb yəni, gətirirdi. Məsələn, bu kimi məqamlardan söhbət gedir ki, hansı yəni, əziyyət sizin üzərinizdə, hansı əziyyətlər çətinliklər çəkib ki, sonda bu nəticə gəlir. Bir uğurun pərdə arxası məqamları ən böyük biz, məsəl üçün, motivasiya kimi deyə bilərik ki, bəli, mən bacardım, siz də bacararsınız izləyicilərə. Amma o detalları dedik də kadr arxası məqamları daha təsir edici olur, daha motivasiya edici olur. Mən sizə deyərdim ki, biz uşaqlıqdan, qardaşım da mən də ikimiz idim anla məşğuluq. Uşaqlıqdan anam həmişə bizi aparıb gətirir məşqə 8 yaşından. Qışda, yayda biz soyuq isti bilmirdik. Həmişə anam özü bizi rejimlə saxlayırdı. Günorta yatızdırırdı, axşam məşqinə hazır olmasın. O qədər biz elə rejimlə yaşadıb ki, biz də indi günorta yatmayanda özümüzü narahat hiss edirik. Hətta son an deyim ki, o satmaq məsələsinə gəldi. Məsələn, kimsə üzüyün anası, Rafael Ağayevin anası üzüyünü satıb, onu yaşadı. Bizdə də elə anlar çox olub. Məsələn, imkan olmayıb, borc pul tapıb göndəriblər. Çox olub elə anlar. Axır ki, mən onu deyədim ki, əziyyətləri yerdə qalmadı. Nə gözəl. Bundan sonraki hədəflər nələrdir Şəhənə xanım? Bundan sonraki hədəflər yəni, maksimum belə deyək də idmanın o pik zirvəsinə ucaldınız. Yəqin ki, gələcəkdə Paralimpiya oyunları var, çünki yaşı da gəncdir. Artıq bundan o yana təkrarlamaqdır da, yəni uğur başqa bundan stabil olaraq davamlı olmalıdır məncə. İnşallah noyabrda, noyabrın 8-i bizim yarışımız var. Bakıda yarışımız olacaq. İnşallah istirə ora qatılacaq. İnşallah biz bu uğurumuzu orada da təkrarlamağı, yeləməyi fikirləşirik. Ondan sonra isə, ondan bir il sonra deyək, lisensiya yarışları başlayacaq Paris Olimpiyadasına. Ora lisensiya qazanıb bu uğurumu yenidən orada təkrarlamağı fikirləşirəm. İnanırıq, ümid edirik ki, qazanacaqsınız. Bəzi idmançılarda biz onu belə deyim ki, Pərvin Məhməd o gələndə də danışdıq. Bürünc medal qazanan qeyd elədi ki, bəzi idmançılar olur ki, gəlirlər qızıl medal fərqi yoxdur. Paralimpiya mükafatçısı olandan sonra bir qədər arxa yönləşmə gedir. Mən sizin də şəxsən fikrinizi bilmək istəyirəm. Bundan sonra əksinə daha motivasiya ilə növbəti medallar üçün çalışacaqsınız. Yoxsa bir qədər də olsa o deyir, yükü DTP-yə yığma söhbəti var. O olub, onu hiss edirsiniz. Yəni artıq ən yaxşısını qazandım, biraz dincəlim deyəcəksiniz. Yox, mən sizə desəm ki, mən məşqlərə başlamışam, bəlkə də inandırım olmaz, amma mən həqiqətən məşqlərə başlamışam, yavaş-yavaş başlamışam məşq eləməyə. Yox, məndə elə arxanlaşmaq mı deyim, özümdən razı mı deyim, yox, mən də inanmıram elə bir şey olsun. Çünki istəyirəm ki, mən bu uğurumu bir qat yox, iki qat Paralimpiya, Olimpiya çempionu olum. Təşərləmaq istəyirəm uğurumu. Sözünüz bildiriniz ki, uşaq yaşlarında sizi idmana aparanda öz ananız aparıb və belə hansısa bir rejimə salıb ümumi yuxuya, qidalanmaya. Yəni, əvvəldən belə deyim, ailənizdə, qardaşınızdan başqa bir idmanla məşğul olan vardır. Yoxsa necə? Yəni, ailəniz belə idmana, sırf idmançı olmanıza bu qədər böyük dəstəyinin səbəbini bilmək istəyirəm. Yəni, əvvəldən... Dəstək, atam uşaq vaxtı idmanla məşğul olub. 10 idmanla məşğul olub və o da istəyib düzdür, nəticələr qazansın, amma o bazarmayıb, belə deyək, bazarmadığına görə o öz qisasını evi bizdən almaq istəyib. Özlə müsahibə verəndə elə ki, mən öz qisasımı uşaqlarından aldım və ona görə bizə dəstək bölüb, idmansını başa düşüblər. Elə bil ki, sənin çəkin əziyyəti, elədiyin məşqləri idman başa düşüblər. Əziyyətini, onlar özləri də onu yaşadığına görə bilirlər ki, məsələn, sən yorğunsan, onu hiss eləyirlər, ona görə dəstəklərini heç vaxt əsirgəməyiblər. Çox doğru vurğuladı, həqiqətən fərqi yoxdur, idmançı olsun, hansı peşədə olsun, ailənin dəstəyi çox önəmlidir yəni bu məsələdə ki, sonraki gələcək uşağın və yaxud gəncin sonrası kariyerasında ailənin dəstəyi çox önəmlidir və bunun da ən böyük nümunələrindən biridir, Paralimpiya çempionu oldu. Ən maraqlı təbrik hansı oldu Şəhanə sənin üçün? Kimdən gəldi maraqlı, qeyradi təbrik? Ən maraqlı təbrik, əlbəttə ki, ən gözlədiyim təbrik müəllimdən gəldi, Fərdağa Çevdən gəldi. Çünki bu bizim arzumuz idi, qalib gəlmək. Və hətta mən istədim ki, kürsüdən düşəndən sonra müəllimə yığdım, müəllim mənim telefonumu götürmədi. Çünki o qədər doluqsunmuşdu, o qədər sevinçsiz, o mənə danışa bilmirdi hətta. Sonradan ondan... Bir dəqiqə, iki dəqiqə sonra müəllimlə biz görüntülü danışdıq.
hisslerimizi birbirimize çatdıra bilmirdik, hiss elətdirə bilmirdik. Hatta o size deyim ki, o kadar sevinirdi ki, müəllim mənlə önce telefona danışa bilmirdi sevincindən. Ən gözəl təbrik o idi mənim üçün. Uğurlar arzu edirik. Mən sizdə, məsəl üçün, indi dialogda da daha yaxından tanıdığım qədəriyle xarakterli idmançısınız. Yəni, bundan sonra da bir yox bir neçə olimpiyadanı artıq məşqlərə başlayıb. Bunun özü bir sübutudur ki, artıq siz məşqlərə başlamışsınız. Gəlib, yəni istirahat edə bilərsiniz. Məncə ən böyük haqqınızdır. Yəni ən böyük ədətləri çəkmisiniz və gəlib bəlkə də başqaları istirahat edib, amma siz gəlib məşq eləməyiniz. Bu özü çox böyük bir şeydir. Ona görə də biz sizdən gələcək olimpiyadalarda, gələcək dünya Avropa çempionatlarında da ancaq qızıl medallar gözləyirik. Bizim bizim gizli qəhrəmanlarımız görünməyən hissələr də var. Məsələn, Neftçi İdman Klubu, Azərbaycan Cüdo Federasiyası, Milli Paralimpiya Komitəsinin ailələri, onlar bizdə görsənməyən tərəflərdir. Mən onlara da bizə dəstək olduqlarına görə çox təşəkkürümü bildirəm. Həm maddi, həm mənəvi, həm zuborlara göndərməkləri üçün. Hətta mən sizə deyim ki, mən Çin əməliyyatı keçirmişdim, məni qıraqda qoymadılar, sağ olsun. Azərbaycan Cüdo Federasiyası mənə yardım elədi və mən o əməliyyatdan uğurla keçdim. Mənim üzərimdə dəstək olan hər kəsə öz təşəkkürümü bildirirəm. Mənim müəllimim həm də fevqaladan işçisidir, sizə belə deyim. Hə, onlar da bizə çox dəstək oldular mənim məşqlərimdə. Hətta mənə dedilər ki, şahanə yekə qızdır da, ona ehtiyac yoxdur onun dalınca düşməyə. Müəllim deyir ki, yox, onun nə qədər böyük olsa da, onun psixoloji, motivasiyaya ehtiyacı var. Onun yanında olmaq lazımdır. Sağ olsunlar. Siz doğru anlayıb, belə deyim ki, doğru şəkildə sizin xarakterinizə bələd olur. Bəli, mən bilirəm ki, onlar da idmançını başa düşdükləri üçün, bizi başa düşdükləri üçün, hansı yolda irəlilədiklərimizi başa düşdükləri üçün bizə yardım elədilər. Sağ olsunlar ki, bizi tək qoymadılar. Bu çox doğru vurulanın zəncirvari bir işdir. Yəni, bu yenə deyirəm ki, hər bir şeydən asıldı. Məşqçi ilə idmançının dialoglarından, doğru anlaşılmasından, daha sonra ümumi atmosferdən, federasiyanın münasibətindən, bunlar ki, bir-birlərini bağladıqca, sonda da uğur gəlir və biz ona görə çox sevirik. Mən hətta xatırladım, bir məşqçi var idi, səhv etmirəmsə ingilis məşqçi idi, güləş məşqçisi. O öz tələbəsi üçün, yarışda iştirak etməsi üçün hər kəsdən pul yığmışdı. Yəni, bu baxımdan və o gedib çempion olmuşdu. Bu baxımdan, yəni, məşqçinin idmançının yanında, dəstəyi yanında olması, dəstəyi çox böyük önəm kəsb edir. Şahanə, Tokyo'da iki dəfə idi olurduz da. Bəli. Yəni, sizdən necə bir təəssürat yaratdı? Həm şəhər olaraq, həm ümumiyyətlə, olimpiyadanın, paralimpiyadanın təşkilatçılığı olsun, necə idi? Mən sizə deyim ki, təşkilatçılıq çox yüksək səviyyədə idi, amma orada Azərbaycanı biraz sıxdılar sizə deyim. Çünki bizi 4-5 gün karantinə saldılar, bizi otaqdan çölə çıxmağa qoymadılar və bizə o da biraz psixoloji təsir edə, oranın havasını uda bilmirdik, gəzə bilmirdik, bütün gün otaqda qalmışdı. Hətta çəki salanlarımız bəzilər vardı ki, məcbur idi otaqda məşq eləsinlər, otaqda vəsalsınlar, çəki salsınlar. Onca o bizə biraz təsir elədi, amma ondan sonra İlqar Rəhimov bizim kəndimizə gələndən sonra demək olar ki, hər şey düzəldi. Bizi çölə də bıraxdılar, rahat məşqimizi eləməyə də icazə verdilər. Hətta bizi şəhərdə, kəndin içində belə gəzməyə qoymurdular. Karantin məsələsi, Ramil Qasımov. Ondan elə o məsələyə mən gələcəkdim, çox doğru vurguladınız. Ondan sonraki prosesi bilmək istəyirəm ki, ümumi o karantinə salınandan sonra təbii ki, istər-istəməz bir şübhə də olur özünüzdə ki, bizdə də bəlkə koronavirus pozitiv çıxa bilər və yaxud digər o dediyiniz o sizi sıxdılar, dedilər, o necə təsir edir? Saldı mı sizin motivasiyanız orada? Amma belə görsənir, yəni düşmədi. Ramin Qasımovu apardılar, başqa otellə saxladılar. Biz amma atletdəkəndir. Ancaq bizdən hər gün analiz götürürdülər. Biz də indi o stresini yaşayırız ki, inşallah ki, bizdən heç nədə çıxmaz, inşallah ki, bizdən. Hətta biz sizə deyim ki, 2-3 dənə yaponu bir yerdə bizim qapıya yaxınlaşanda görəndə stres həyəcanlanırdıq ki, görəsən, bunlar nə gəliblər bizim qapıya? Hansı bir qərara və ya? Hansı qərar üçün gəliblər? Yəni, bu stres olsa da, demək ki, əsas məsələ o əzimkar olmaq, mübariz olmaq, öz qələbəsinə inanmaqdır. Yəni, bunlar təsir etməyib ki, gedib qızıl medalı qazanmışdır. Cəhətdən, fiziki cəhətdən, hər cürə biz hazır getmişdik. Ona görə onlar bizə yenilməz səhət deyildi bizim üçün.
Yani oraya gelmişsə bu çox böyük bir şeydir. O yenə deyirəm, oradakı dediyim pozitiv çıxan idmançı vardı və karantinə alınmışdı. Bu nə qədər belə mənəvi cəhətdən güclü olmalısan ki, həmin o stresi yaşayırsan, amma daha sonra sən yarışlara çıxanda bunu atırsan beynindən və sırf köklənirsən medala. Amma ona görə bir daha təbrik eləmək istəyirəm. Bu möhtəşəm bir şey. Özgüvən və uğurdur. Orada ümumiyyətlə yeməklər necə idi? Yeməkləri yiyə bilirdinizmi Tokyoda? Çünki tamam fərqli bizim mətbəxdən, tamam fərqli bir mətbəx orada, var Yapon mətbəxinə görə. Orada belə bir böyük bir mətbəx idi, çox böyükdü. Orada halal mətbəx ayrı olur, türk mətbəx ayrı olur, Azərbaycan mətbəx ayrı olur. Kimə hansı mətbəx uyğundursa oradan qidalanırdı. Ona görə çox da elə əziyyət çəkmədi, amma rahat idi. Mətbəxlər böyük fərqli olduğuna görə. Fərqli yeməkdən tatdınız mı Yaponlara məxsus? Yox. Deyim ki, çox yox, uzaq sushi idi, bir də krevetka izadı, çünki mən də onları bəyənmirəm deyə də qıdalamadım elə çox. Şahani, uğurlar arzu edirik sənə. Bizim qonağımız, sualın varsa məhdum, yox, elə mən də onu deyə təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyin üçün. Gələcək karyeranda sənə uğurlar arzu edirik. Ümid edirik ki, növbəti Paralimpiya medallarını qazanacaqsan. Yəni, inanırıq sənə. Bu xarakter varsa mən qazanacaq deyə düşünürəm. Bizim daha bir çempion qonağımız olacaq. İstəyirəm klipi təqdim edək, ondan sonra qonağımızı dəvət edək studiyamıza. Səhər verilişimizin ikinci çempion qonağı Paralimpiya və dünya rekordunu qıran və çempion olan Həmid Heydəridir. Nizə atma idman növündə. Həmid bəy, xoş gəlmişsiniz. Çox təşəkkür edirəm sizdən. Sağ olasınız. Mən də salamım var sizə, bütün Azərbaycan xalqına. Təşəkkür edirəm sizə, mənə dəvət edirsən bura. İnşallah ki, bir yaxşı bir. Necə sözünüzü necə istəyirsiniz? Tədə gəlmişsiniz ölkəyə, ümumi elə bilmək istəyirəm, əhvalınız necədir? Bir çempion olaraq qayıtdınız, elə ilk olaraq bunu bilmək istəyirəm. Yaxşıdır, Allah şükür, aeroporta gələn dostlar var idi. Yaxşı oldu girişəndən, Azərbaycana giriş günündən. Hər şey yaxşıdır, zəng eləyən çoxdur. Hamısından təşəkkür edirəm. Yaxşıdır hər şey. Sizin o Paratletikanın rəsmi Instagram səhifəsində bir fotonuz var idi, sevincdən qışqırıq fotosu da. Bütün demək olar ki, Azərbaycan idman azarkeşləri də onu çox paylaşmışdılar. Bir çox emosiyaların o birləşməsindən yaranan o fotoydu. O sevincdə sanki inad və gördünüzmü mən bacardım deyirdiniz? Mən çox zəhmət çəkmişdim o rekord üçün. Ona görə deməli ürəkdən o çığırmaqla ürəkdən idi. O rekordu ki vurdum. Çox zəhmət çəkmişdim o rekorda. Ona görə idi ürəkdən bir sevinmək vardı, ürəkdən idi. O şəkildə ki yaxşı oldu, video ki vardı, qaldı. Deməli yadlarda qalacaq öz yadımla. O yarış bir başqa yarış idi. O rekordu ki vardı. Mən özümə çox ləzzət elədim. O rekord dediniz ki, çox əziyyət çəkdim sıfır rekord üçün. Əvvəldən belə deyim ki, ağlınıza qoymuşdunuz ki, məsələn, dünya rekordunu qırmalıyam. Həm Paralimpiya çempionu olmalıyam, həm də dünya rekordunu qırmalıyam. Bunu düşünürdünüz? Bu deməli, mən neçə il məşqim idi. Mən neçə il bunu məşq eləmişdim, neçə il plan tökmüşdüm bu rekorda. Bir gün işi deyildi, deyəsiz, bir gün işi deyildi. Bir nəfər işi deyildi bu. Deməli, Federasiya, Paralimpiya, idmançı özü, trenerlər, bura hamısı əl-ələ verirlər ki, bu iş ola. Hamısı dəstək olmaq lazımdır ki, bu iş ola. Ona görə bilirdim ki, bu rekord olmalıdır orada. Mən Qızıla getmişdim ancaq. Gördüm, yaxşı şərait yarandı, hər şey yaxşı idi. Dedim, rekordu vursak, çox yaxşıdır olar. Həqiqətən möhtəşəm nəticədir. Həmid Heydəri təbii ki, Azərbaycan idmanının qürurudur, Azərbaycan adını ən yüksək zirvədə səsləndirdi, himnimizi səsləndirdi, bayrağımız dalğalandı və verəcəyim sualın cavabı əslində çox da fərq etmir bizim idman azarkeşlər üçün bilirəm ki, çünki nəticədə Azərbaycan adı orada səslənir. Siz Ərdəbildə anadan olmuşsunuz. Əslən, Azərbaycanlısınız yoxsa Fars? Mən əsasən Azərbaycanlıyam, İran Azərbaycanlı. Ərdəbildə oluyam, orada dünyaya gəlmişəm. Deməli, mən Ərdəbil şəhərlərində, Bidən şəhərlərində, Xalxalda və sözü kəndimizin adında deyəm, bu Kir kəndində dünyaya gəlmişəm. İran Azərbaycanlı. Ya Azərbaycanlısı, bu fərqi yoxdur yəni. Azərbaycan, bax, Azərbaycan əsirlisiniz. Mənə elə gəlir ki, bir çox idman azarkeşi artıq bu sualın cavabını tapdı. Çünki günlərdə sosial şəbəkələrdə bunun cavabını sadəcə bilmək istəyirdilər. İran Azərbaycanlı, deməli, yəni İran Azərbaycanlı mən gəlmişəm.
Belə. Bəs bax bu uğur üçün dediniz ki, çox böyük zəhmət, əziyyət var idi uğurun fonunda. Həmin o əziyyətlərdən danışın. Konkret olaraq hansı əziyyətlər çəkmişdiniz? Deməli 2016'dan ki Rio'da mən çıxış elədim, orada ikinci oldum. Ondan bu tərəfə zaman çox idi. Mənə zaman çox idi, eləyə biləm. Rekordumu artıram, eləyə biləm. Təzə bir rekord dünyada vuram. Hamısı dünyada, deməli Paralimpiyada 2020'də Paralimpiyada rekordlar neçə dəfə qırıldı. Yəni neçə nəfər gəldi rekord vurdu. Hamı gəlmişdi orada rekorda, hamı gəlmişdi orada qızıl almaq üçün. Hamı gəlmişdi orada deməli özün göstərə, ən yaxşı rekordum vura. Mən də bir yaxşı planım var idi ona. Yaxşı zaman qoymuşdum, yaxşı vaxt qoymuşdum o rekord üçün. Çox çox şadam o rekorda görə ki çatdırdım o yerinə. O bacardığımıza görə deyəm onu yenə deyəm tək mənim işimdir. Ancaq mən bir nəfər bu iş görməmişəm. Hamısı dəstək oldu ki bu rekord oldu. O onlar ki mənə dəstək oldu, kömək elədilər. Hamına təşəkkür edirəm burada. Hamısı bax paratletika kimi belə deyək də idmanda mübarizəyə başlamağınızın səbəbi və o haqda bizə danışın. Paratlet kimi mübarizə aparmağınızın. Deməli necə olubdu ki mən paratlet olmuşam? Mənim bir qıçım yoxdur, bir qıçım deməli bir ayağım kəsikdir. Ola bir hadisədə belə oldu. Ona görə mən paratlikada çıxış edəyəm. Buna baxmayaraq belə deyək ki, idmanı seçdiniz və mübarizə apardınız sona qədər. Çünki doğrudan da biz həmişə deyirik ki, fiziki məhdudiyyət əngəl deyil uğura. Əksinə motivasiya verir, düzdürmü? Yəni daha çox özünü sübut etmək, daha çox bütün həyatını köklüyür bu mübarizəyə ki, əldə etməyə daha çox can atır. Və ondan əvvəl siz atletikada mübarizə aparmışdınızmı? Paratlet kimi mübarizə aparmamışdan öncə? Mən çox idmanlarda olmuşam. Omuqa sağlamdım, heç paralimpiya olmamışdım. Başqa deməli idmanlarda, başqa növlərdə olmuşdum. Ancaq ki belə gələn dünya rekorduna fikirləşən belə gələn məsələn paralimpiya qızılına həvəskar kimi məşğul olurdunuz ondan elə önce. Deməli həvəskar təkin məşğul olurdum ancaq vaxt keçirtmək üçün ancaq ki özümə öz sağlam olmağıma görə sələmətçiliyimə görə belə işləyirdim ancaq ki eləyə bilərdim olimpiyada da eləyə bilərdim əgər istəsəydim çox vaxt qoyurdum çox həm vaxt ağzınıza qoymamışdınız belə deyək deməli elə belə ürəkdən vaxt qoymamışdı. Qəribədir ki, bəzən fiziki məhdudiyyəti olan insanlar nəsə bacaracağına inanmır və getmir o yolu. Sizdə əksinə olub, əvvəllər peşəkar səviyyədə məşğul olmurdunuz, həvəskar səviyyədə, amma bu fiziki məhdudiyyət, bu hadisə olduqdan sonra siz daha peşəkar səviyyədə məşğul olmağa başlamışsınız. Yəni, o cür insanlara, fiziki məhdudiyyəti olan insanlara nə demək istəyərdiniz? Məhdudiyyətdə olan insanlar qalıbdır, qalıbdır nə şəraitdə yaşayırlar. Mən bütün hamına deməyəm, gəlin, gedin, dünya şəmpiyonu olun, hamımızı gəlib gedib. Hansı sahədə olursa olsun. Ancaq ki, başlamaq lazımdır, ancaq ki, deməli, yola düşmək lazımdır. Bir yerdə dayanmaq, o heç kəsə qabağa atmayacaq. Ancaq ki, bir qədəmdə götürsün, bir az qabağa çıxı geçsin, o çox böyük işdir. Lazımdır gedib, 100% gedirsən qabağa. 10%, 20% qalıbdır adamın özünə. Nə qədər keçdən qabağa, yəni sənə yaxşı qabağa atır. Daha öncə qeyd elədiniz ki, Rio Olimpiyadasında İran Millisi komandası mübarizə aparmışdın. Gümüş medal qazanmışsın. Həmin olimpiyada ilə bu olimpiyadanı bir müqayisə eləsən, paralimpiyadan daha doğrusu. Ümumi necə keçdi yarışı? Təbii ki, indi burada çempion oldun, amma ümumi bilmək istəyirəm yarışların fərqini. 2016'da mən İranın çıxış elədim paralimpiyada. Orada mən deməli təzə başlamışdım, bir belə 2-3 ildir mən idmanı başlamışdım. Orada da eləyə bilərdim birinci olam, orada da yaxşı hazırlaşmışdım, ancaq zədəm vardı, ancaq çox əziyyət oldum. Yəni orada nə çatmadı, burada onu tamamladınız? Çox şeylər əl-ələ verdi. Deməli, orada mən təzə başlamışdım idmanı, orada da eləyə bilərdim birinci olam, orada da eləyə bilərdim qızıl olam. Burada mənə çox kömək oldu, burada çox yaxşı ziburlar oldu. Paralimpiya komitəsi, federasiya ya məşqçilər ki, burada vardılar, ziborlar yaxşı oldu,
O şey, lakin ürəyim istəyirdi, yaxşı oldu burada. Necə oldu ümumiyyətlə seçdin Azərbaycan milli komandasını? Bax, burada məsəl üçün iki məqam var da. Deyirsiniz ki, dəstək çox oldu Olimpiya Komitəsindən, orada o qədər olmamışdı. Bu məqam, yoxsa Ərdəbilli olmağınız, əslən Azərbaycanlı olmağınız yəni səbəb oldu, yoxsa başqa bir məqam var? Azərbaycan millisini seçməkdə. Milli komandanı seçməyə səbəb olaraq deyir. Yəni, sən əslən Azərbaycanlısan, buna görə oradan bir təklif gələndə buna görə əsas qəbul edin, yoxsa digər şəraitin daha yaxşı olmasa mı? Şəraitin daha yaxşı olmasa. Yəni, bax, bu əsas məqam hansıdır? Əsas məqam, nə deyim, ola bir 4 il bundan qabaq mən bir məqam gətirmişdim ki, yer tutmuşam. Öz yerində, mən onu qatanmaram buna, öz yerində. Ancaq ki, sonra ürəyim istəyirdi, gələm Azərbaycana. Bura mən çıxış edəyəm, ondan işimiz yoxdur, ya da İranda Paralimpiya Komitəsi, Paralimpiya, onlar zəhmətdən çəkmişlər, onlar da işləyən görmüşlər, ondan işimiz yoxdur o qıraqda. Ancaq ki, indi buradayım, indi bu dəqiqə ki, burada oturmuşam, bu medali, bu rekordu, hər şey ki, burada olubdur. Mən bütün Azərbaycandan, bütün Azərbaycan xalqından, hamısına təşəkkür edəm, bu rekorda görə o öz yerində idi, o başqa idi, hər şey yaxşı idi, əli idi, bu da öz yerində. Siz özünüz gəldiniz, belə deyim ki, o proses elə oldu, yoxsa necə onlar sizi, belə deyim, tapdılar? Mən bir yerə çatdım ki, ürəyim istəyirdi, gəlim Azərbaycana, mən Azərbaycanı xoşlayam. Müraciət etdiniz? Müraciət etdim bura, indi ürəyim istəyirdi ki, gəlim Azərbaycanda qalan, ürəyim istəyirdi ki, burada çıxış eləyəm, ürəyim istəyirdi burada, yaşayışım burada olsun. Yəni, Azərbaycan sevgisi və şəraitin yaxşı olması, hər ikisi rol oynadı ki, Azərbaycan milli komandasını seçəsiniz. Elədir, elədir. Belə bir sual verəcəm, futbol azarkeşsiniz, futbol sevirsiniz, izləyirsiniz? Az. Traktor klubunu bəs. Yəni, ən azından tanıyırsınız. Yəni, soruşmuram ki, hansı klubun azarkeşsiniz? Traktorun azarkeşsiniz. Yaxşı klubdur. Ərdəbillisiniz. Yaxşı klubdur. Yaxşı klubdur. Ya ola bilər, futbolla maraqlanma, traktor klubu sırf orada, İranda Azərbaycanlıların səsidir. Ya futbolla maraqlanmadığınız üçün, yoxsa başqa klubun azar keçdiniz? Yox, yəqin ki. Başqa klubun. Deməyən ancaq ki, demək lazım. Niyə? Görsən, sonra sözlər olur, yazırlar, belə elə. Yox, onda o azar keçdiyi heç bir şey, belə deyim, o fərqi yoxdur. Yəni, rahat şəkildə azar keçdiyi eləbərsiniz. Yəni, deyə bilərsiniz, deməyə də bilərsiniz. Yox, vardılar, dostlar vardılar ki, bilmirlə çox hansı futbolun, deməli, hansı komanda, Azərkeşim, ona görə bilməsinlər, hə? Bilməsdə yaşdı. Çempionluqdan sonra reaksiyalar necə oldu sənə? Belə deyim ki, idman sevərlər, yəqin ki, sosial şəbəkələrdən elə nəticə qazanandan sonra çoxlu isim arzələr göndərdilər, təbrikçilər elədilər. Elə həmin an ki, o, bilmək istəyirəm, o ümumi reaksiyaları sənə. Azərbaycanda əli idi, bu paylaşmaqlar, təbrikçilər göndərmişlər, əli idi mənə. Çox Instagramda çox yoxdur, Azərbaycan heç kəs yoxdur, sonra gəldilər, sonra qoşuldular. İzləməyə başladılar, izləyici artıq. Nələr, hansı təbriklər, bax, oxuduğunuz maraqlı təbriklər deyil. Fərqli hansı təbrik var idi, kimsə verir. Sizin, bax, oxudunuz, qürurlandınız ki, nə gözəl təbrik. Təbrik ki, mən çox sevindim, Azərbaycan milləti hamı gəldi, bu işləri gördü. Mehriban xanım, çox təşəkkür edəyəm, diqqətinə görə, mənə görə, yazıqlarına görə, baxdım, gördüm. Yazmışlar mənə görə, təşəkkür edəyəm buradan, inşallah ki, həmişə sələmət olsun, həmişə sağ olsunlar, təşəkkür edəyəm. Bayaq o dünya rekordunu qeyd elədin, ona bir də qayda o mövzuya. Orada ki, artıq sən, belə deyək ki, yarışı başa vurandan sonra ki, tabloda rəqəm görsənir. Orada nəticədə artıq, əgər dünya rekordu və yaxud paralim bir rekordu varsa, orada qeyd olunur. Sırf sən baxdın həmin tabloda. Oradakı o dünya rekordu yazıldığını gördün, nəticəni gördün, həmin an ki, sırf o hisslərini bilməlisəyəm. Təbii ki, çempionluqda əlavədə onu bilməlisəyəm ki, həmin an ki, necə bir hiss yaşadın? Yox, mənə gəlir orada nizəni atandan sonra kimsə göstərdi ki, artıq rekordu müəyyənləşir. Nəticə göstərilir, tabloda daha sonra bilinir. Nizəni atandan sonra sizə orada bir dənə tablo vardı ki, tabloda görsən. Orada metrləmək lazımdır ki, orada baxırlar, necə düşürürə, oradan baxırlar ki, neçə metr oldu. Neçə saniyə zaman aparır. Necə idi onu öyrənəndə, o iki görəndə ki, orada dünya rekordu? Hə, orada belə bir dərindən nəfəs aldınız və elə bil ki, bilirdiniz ki, bəli rekordu. Ondan başqa ki, onlar orada metrilirlər. Mən gözümlə baxıyam ora. Mən ora baxmalıya biləyəm ki, məsələn, 50 metrdən yuxarı düşdü. Yox, təxmini. Ancaq təxmini bilirdim ki, 50-dən yuxarıdır, rekord gözü. Ancaq bilmirdim, məsələn, 51 ola bilər. Dəqiqdir ya, deyil. O cavabda tabloda rəsmi görürsən. Elədir. Tablo yazandan sonra rəsmi görüşür. Mənə maraqlı idi ki, mən neçə ola bilər burdan ki, gözlə belə görüşür. Amma təxmini artıq təxminləmiş ki, rekorda yaxınlaşmışam.
ürəkdən bir rahat oldum. Nəfəs çıxırmağım, nəfəs almağım ürəkdən idi. Siz bax fiziki məhdudiyyəti olan dediyi insanlara motivasiya üçün o sözləri dediniz. Bu necə oldu bu hadisə ki siz fiziki məhdudiyyətli oldunuz və ondan sonra hansı çətinlikləri yaşadınız və yenidən güc toplayıb gəldiniz? Bax o mərhələni. Demək istəyirsə özəl deyilsə. Özəl deyilsə təbii ki bölüşmək istəsəz. İranda bir dənə mənə hadisə qabağa gəldi. Yəni istəmirəm deyim necə o lazımdır. Bir dənə hadisə qabağa gəldi. İndi mən ayağımı əldən verdim. Belə oldu. Yəni avtomobil qəzasında bir hadisə ki, özəl bir şey lazımdır. Ancaq ondan sonra mən televizyona baxırdım. 2012-nin zaddan yarışlarına televizyondan baxırdım. Gördüm ki, orada mənə təkin ayaq olmayanlar, mən oturmuşdum evdə, biraz beynim qatışıq. Oturmuşdum evdə, baxırdım. Üzgün. Deməli, baxırdım, görürdüm ki, məsələn, mənə təkin olanlar orada kəmpiyon olublar. Televizyona çağırırlar, bunlar danışdırırlar, sən necə yer tutub, yer qazanıb orada. Bunlara baxırdım, mən özümə fikirləşdim ki, mən də getməyəm bir iş görəm, mən də eləyə bilirəm. 2012-də o kəmpiyon olan, 2016-da mən ondan yarış eləyirdim. 2016-da az qalmışdı onu. Həmin o televizyordan baxıb dediyiniz ki, bu adam ki, mən özüm ona baxıb getmişdim, idmana. 2016-da az qalmışdı onu tutam, özüm çəmpiyon olam. Bu əzimin belə deyil, mübarizənin bir göstəricisidir. O mənə çox kömək elədi o çəmpiyon ki, var idi özü. İndi də vardı, indi də görürəm, danışırdı. Dedim, sən məni... Vəsil oldu. Bəli, ruhlanıb, bəli. İndi də dostuq ondan, indi də danışırdı ondan. Paris Olimpiyadasındakı hədəfiniz təbii ki, yəqin qızıl medal olar. 100% mən şəhət bir ay gedib istirahat edəyəm, bir ay gedib deməli özümü bir toplarsın, edəyəm, tapam özümü. Bir aydan sonra yenə başlamaq lazımdır mənə. Mənə əsl Paris qızılıdır, orada rekord, yenə öz rekordumu vurma, bu rekord qalmayacaq. Burada o rekord artma lazımdır. Öz rekordunuzu yenilir. Mənə geçiləməsəm, mənə o rekorda fikirləşməsəm, başqası gəl bu rekordu vurmalıdır. Şəhət 100 il bundan sonra rekord vurulmaya. Ancaq ki, lazımdır ki, yenə məşqləyə başlayan o rekordu artma lazımdır. Çox müsbət məqamdır ki, yəni rekordu, təzəlicə rekordu qırıb və düşünür ki, o rekordu, öz rekordumu yeniləməliyəm. Bu çox önəmlidir. Çünki istər-istəməz rekord qalmır. 5 il, 10 il və yaxud qısa müddət olub, baxır. Demək olmaz, birdən görsən 100 il qaldı o rekord. Bəli, bəli. Ancaq ki, zəhmət çəkmək lazımdır, o rekordu artmaq lazımdır. Daha çətinləşdirsəz, daha uzun müddət qalacaq. Elədir, elədir. Bir az işim indi, deməli, çətindərdir. İndi hamı kəmpiyon baxır, hamısı dünya rekordu, hər yarışa göstərin hamısı deyil. Bu, dünya kəmpiyonudur, bu rekord qırıb dünyada. Ona görə bir az indi çox zəhmət istəyir, bir az çox zaman istəyir o rekord artmaq üçün. Uğurlar, biz sizə inanırıq, ümid edirik ki də yenə bu uğurların davamı gələcək, kəmpiyonluqların ardı olacaq deyə. Əvvəldən ümumiyyətlə bu digər idman növlərində, belə deyək ki, daha çox fikirləşirdik ki, məsəl üçün deyək ki, paracudoda və yaxud digər idman növlərində məsələn 100% qızılımız gələcək, daha uğurunu. Sırf atletikada, məncə digərlərinə baxanda bir qədər daha gözlənilməz olur. Sən necə düşünürsən? Yəni, əvvəldən belə deyim ki, sırf sizdən bu qədər qızıl medal qazanmaq, bu qarşınıza belə bir məqsəd qoyulmuşdur mu? Ümumiyyətlə, bilirdik ki, əvvəldən düşünür ki, bu paralimpiyada da belə deyim ki, rekord qırılacaq. Amma sırf sizin idman növünə bilmək istəyirəm. Bir qədər gözlənilməz oldu, yoxsa necə? Bunu, o şey ki, o söz ki, mənim ürəyimdə vardı, o başqadır. Ancaq bunu, məsələn, Paralimpiya Komitəsindən soruşanlar, Federasiyada soruşanlar, ya TRN-imdən soruşanlar, bunlar deyərlər ki, mən necə məşq edirdim, necə... Özüm deyəm, desəm şəhət yaxşı olmuyor, məsələn, özüm gedirdim bu işi görəm. Görürdülər, izahdan baxanlar, o baş məşqi, hamısı baxırdı, görürdü. Bizim oralarda hamısı, mən o iştangilər gelirdim, o məşqlər gelirdim, onlar hamısı görürdülər ki, İstəyəm ki, bir iş görəm. Ürəkdən istəyəm ki, olsun, rekord vurulsun, rekord qırılsın. Özləri görürdülər. Ona görə onlardan soruşsuz şəhət yaxşı deyələr. Yaxından mənə görürdülər. Yəni, inanırdılar əvvəldən də sizə. Deməli, belə, məni ilə aparmışdı ora ki, qızır üçün aparmışdı ora. Mən İranda durub gəlməmişdim bura, gəlib-gəlib orada. Artıq əvvəldən məqsəd bəlli idi. Sırf qızıl medal qazanmaq üçün bura gəlmişdir. Elədir, məqsəd bəlli idi. Mən özümü o hiss edirdim, ancaq ki, deyəm, onu gələ başqadan soruşsuz, o işlərdən, trenerimdən soruşsuz, yaxşı deyə bilər.
Həmid Bey, bax, sevincinizi birinci kiminlə bölüşdünüz? Kimə dediniz ki, mən dünya rekordu yeni qırmışam və çempion olmuşam? Doğmalardan, yaxınlardan kimlə bölüşdünüz? Yaşayış dostuma. Dostuma, öz qadrım ki vardı, ona zəng elədim. Həyat yoldaşınız. Həyat yoldaşım, belə deyək. Həyat dostuma, ona zəng elədim. Dedim ki, sən, mənim dənə balaca oğlum vardı ki, tək onu böyüdür, onu deməli, çox zəhmət çəkir ona yaşayışımıza. Yəni, indi İranlar deyib, bura gəlmək lazımdır. Biraz indi şərait mənə burada belədir ki, Tək yaşayırsınız burada. Burada onlar... tək yaşayayım. Deməli, ben burada evzadə indi yoxdur. Gəlmişəm bura ancaq ki, istedim öz işimi görəm. Bundan ilə inşallah köməkləşərlər. Yaxşı, hər şey yaxşı olar. Daha sonra ailəniz istəyirsiniz bura gətirmək. Yəni, məskunlaşmaq onları... düşünürsə, getməyi yox yəqin ki. İstəyəm, gələm burada yaşayayım. İstəyəm burada qalmaq lazımdır. Öz ürəyim istəyir burada olam. Ona görə inşallah bundan sonra hər şey yaxşı olar, köməkləşərlər. Bula gələrlər bura. Uğurlar sizə, həm şəxsi həyatınızda, həm idman fəaliyyətinizdə. Başqa, məsəl üçün, yenə deyirəm, azərkeşlərimiz üçün sizin qələbəniz sanki bir başqa oldu. Çox sevdilər sizi də. O bir fotoyla sevdilər o uğurla bərabər. Səmimi gəldi, belə deyək ki. Daha çox, hə. Yəni, ona görə biraz da özünüz haqqında tamaşaçılarımıza danışardınız daha geniş şəkildə. Daha yaxından tanısınlar sizi. Mən belə deyim ki, o iş gördü, gördüm, ürəkdən idi. Mən elə bu cür qabul eləsilər, bu cür istəsilər ki, ürəkdən o iş gördüm orada. Hamısına təşəkkür edəyəm ki, məni gəldilər, zəng elədilər, mənə hamısı deməli, səs göndəriblər, məni deməli, follow eləyiblər Instagramla. Bütün Azərbaycan xalqından, Paralimpik Komitəsindən, Federasiyada hamısından ki, burada mənə zəhmət çəkdirlər. Şəhət, ad desəm, yad danışıq, məşqlərimdən, baş məşqimizdən. Trenerimdən, hamısından təşəkkür edəyəm ki, hamısı dəstək oldu bir işə görə. İnşallah ki, 2024-də də belə olsun, hər şey yaxşı, əllə yerində olsun. Mən eləyə bilim, yenə bu rekord artırım, yenə bu iş görüm. Azərbaycan üçün. Yəqin ki, ilk planın, bayaq dedin, ailən İrandır. Yəqin ki, burdan sonra ilk planı o olacaq, gedib ailənin yanına getmək. Getmək, yoxsa onların gəlməsi? Və yaxud da onların gəlməsi. Mən ürəyim istəyir ki, ola gələrlər bura. Hər şey yaxşı olsun burada, istəsilər ki, ola gəlsin bura, köməkləşsilər burada, işləyəm yaxşı gəlsin, qabağa gəlsin ki, ola gəlsilər bura. Ev dadına, hər şey ki, burada lazımdır mənə. Mən tez başlamalıyam, 2024 üçün məşələmi başlamalıyam. Nə qədər tez olsa, mən tez başlayayım, fikrim rahat olsun, beynim rahat olsun ki, elə bilim işimi görüm. Övladınız dediniz, az yaşı var oğlunuz, onda idmana həvəsi varmı? O çox balacadır, indi 2 yaş heç olmayıbdır, 2 yaş olmayıbdır, çox ürəyim istəyir ki, ona görəm, deməli, 2 yaşına yaxındır, ancaq mən onu 2 ay yaxşı görəməmişəm, məşq olmuşam ziborda, olmuşam burada, yarışlarda olmuşam, çox ürəyim istəyir ki, indi mən yanımda olaydı, görəydim, yaşayış dostum, onlardan təşəkkür edəm, çox zəhmət çəkdilər mənə, İrandakı dostlarım ki, vardılar. Yaşayış dostum, həyat yoldaşı. Həyat. Aha, Həmid bəy, bax, siz, Azərbaycan sizin üçün nə deməkdir? Yəni, dediniz ki, əsən azərbaycanlısınız da. Öz vətəniniz hesab edirsiniz mürəkdən. Deməli, mən idmançıyam. Yəni, baxma, orada böyümüsünüz də, İranda böyümüsünüz, boya başa çatmışsınız, bir mərhələyə qədər hətta Rio'da gümüş medalı da İran adına qazanmışsınız. Yəni, səmimi cavab gözləyəcəm. Azərbaycan sevgisi, Azərbaycan öz vətənim hesab etmək hissi varmı? Azərbaycan məni istəyibdir, məni qabul eləyibdir, yürəklərdən mən burada istəyirlər. Mən də sevirəm buranı. Mən də sevirəm buranı, təşəkkür edəm, deyəm onlardan ki, mənə sevirlər, mən də hamısını sevirəm burada. Uğurunuzun bəs gizli bir qəhrəmanı var. Məsəl üçün, uğur qazanan insanlar bir də görürsünüz, deyirlər ki, mən ən çox uğurumu borçluyam anama, atama və yaxud da ki, başqa bir ki, məsəl üçün, o mənə dəstək oldu, o mənə bu uğura çatmağımda kömək oldu. Elə bir insan varmı? Ata-ana birinci yerdədirlər. Onların yeri, onların yerin heç adamla, heç kəslə dəyişmək olmaz, heç adamla, heç insanla dəyişmək olmaz. O ailə ki, vardı, onlar birinci də, sonra başqalar. Həmişə onlar mənə bir dəfə zəng eləsələr, bir dəfə onların səsini eşitsəm, deməli, mənə
bəsdir. Mənə lazımdır ki. Onlar həmişə deməli mənə kömək ediblər, həmişə ürəkdən mənə istəyiblər, seviblər. Olan yerin başqa adamdan dəyişmək. İdman qərarında da bilirik, idmana bu sırf Paralimpiya qərarında da yəqin ki, özünüz bildirdiniz, dəstək oldular da sizə ailəniz. 100%, 100%. Ailəm, deyəm, dostlar ki vardı, onlar ki mənə 2016-ya çıxış eləyəndə də şəhət çox idilər, 2020-ya çıxış eləyəndə biraz az idilər. Dostlar ki vardılar, mənə istəyirdilər, bir də İran özündə. Sonra gəldim, burada yaxşı dostlar tapdım, yaxşı mənə dəstək olanlar vardılar. Bunlar hamısı bir-birindən dəstək oldu ki, mən bir iş görəm. Yəni burada da var, İranda da vardı ki, indi də mənə istəyirlər, indi də dostlar, yaxın dostlar. Təşəkkür edirik Həmid bəy, gəldiyiniz üçün, vaxt belə bu cür səmimi bizim izləyicilərimizə öz fikirlərinizi, özünüzü tanıtdığınız üçün, əziz tamaşaçılarımız, bu Paralimpiyadada, Tokyo 2020 Paralimpiyadasında dünya rekordu qıran və çempion olan əslən Azərbaycanlı, Ərdəbilli, Azərbaycanı təmsil edən Həmid Heydəri idi.